من ملک جهان، جهان منم، من من حق مکان، مکان منم، من من عرش لحرش چاه نونم، من شرح بیان، بیان منم. Herkes beni şerbi ufati ile anlandırır.
gelsin ve dediler daha şurada bir tek siz cürufiyle de tarif etmesin. Niye? Senin hakimiyetin kılın ve korkusunda dergelardır. Şair, burada şıraplar, ile şıraptan korkar. Koyunlar kurttan, güçsüz insanlar güçlüden. Cami ve şerden bir olan Allah'tan. Evet, bu dünyanın özü de korku üzerinde perkarar değil ki. Güçlü güçsüz insan yoktur. Kamil insan var, bir de cahil. Cahilin tərzi həyatı, heyvanatın tərzi həyatı ilə doğrudan da üstündür. Qılınc, qorxu, qırğın, din, küllü qırğın. Bunlar hamısı hakimiyyət üçün gərəkdir sənə. Yox, şair. Ədəlim şada, mən də keçəcəm bu dünyadan. Amma qorxu hissi çıxmayacaq insan candan. Kamil insan dünya aləmin sirrinə vaqif olacaq və heç nədən qorxmayacaq. Qorxusuz insan, insan deyil. Qudurmuş itdi. Gözdən qoy, çocuklar, çocuklar, onu sabırlamaq olmaz. Ne istiyorsunuz benden? Her seferinde bardağımı yarsın size veririm. Ve siz ne verirsiniz bana? Tanısın kılamımızın kudreti. Aklım ben ne vaxta bedeli baş kesmekle bana geleceğim. Sen bilirsen mi Nesemin'in küfrünü yayanlar ölme mehkumdur. Bilirim. Kimsen? İmadettin Nesemi. Yalan değil. O Nesemi değil. Bəs kimdir bu bende? Nesemin'in şagirdlerindendir. Nesemin'i korumak bəs değil, anısı belə değil. Boynunu vurun. Dayanım. Nesemi lazım sənə. Zaman azad değiller. Edərəm. Bəs hanı Nəsimi? Zorundadır. Necə sübut edərsən ki Nəsimi sən? Həm bu cılız bədənə iki cahan necə sığır axı? Həm edəcəm. O həqiqətən də Nəsimidir. Qayıt usta. Yalvarıram qayıt. Qayıt. Gözünün oru. Ulan heç vaxt bilməyəcək sən necə bir müqəddəs uzaqlıqdasan. Get, gəmiyənə. Gedən cismimdir. Həm eləcəm, ölümdən gitməsinlər. Min dəfə ölümdən qurtar, bu məlum. Həm ricra olsun, dərs soyusun. Sen bu cumana sığmazam.
şems mənəm, qəmər mənəm, şəhd mənəm, şəkər mənəm. Ruhi rəvan bağışlaram, ruhi rəvanə sığmazam. Ərşülə fərşü kafülüm, məndə bulundu cümləkün. Kəs sözünü və əbsəm ol, şərhi bəyanə sığmazam. Gerçi bugün Nesimiyem, Haşmiyem, Kureyşiyem. Bundan budur ayatı, ayat-ı şana sığmazam. Olmadı dendi ne derman, ne de ki çare Nesim. Olmadı dərdinə dərman, nə də ki çarə nəsimi. Söylədin Arifə gəl ki, olar işarə nəsimi. İnsanı anlamaq olmur, xərqi günahkar görmə. Yazılan yazı yazardan yazılır, rüzgarə nəsimi. Dedin ey bəşəri məhfum, həqqi zatında dürüstdür. Qızar insan sandım, gəldin əhbarə nəsim. Düşdün çöllərə gəl ki, uzaq olasan zülmətdən. Dedilər dərviş kar, gəlmədi karə nəsim. Gəlmədi karə nəsim. Dedin ki, abil insan qələmi dərk edər amma, bilməz ki, cahili əsra, nə də təharə nəsim, nə də təharə nəsim. Hər misran sevgi təcəssüm, hər misran töhbə-i zinnət, hər misran yazıldı bar, yarı dildarə nəsim. Əcəldi sevgiyə qatil, məşubu vəsb elədim. Sən ki, insan deyil həqsən, söylədin yarə nəsim, söylədin yarə nəsim. Sığmadın sən bu cəhana, həmin o zərrəyi töhvət. Birisi qeybi bətindir, biri aşkarə nəsim. Dedin ki, həmişə həqqi, dərk edə insan dəyəri. Olmadı sözlərin boş, çəkildin darə nəsim. Çəkildim darə nəsim, elədi, zahidim varmağı getdi, gəldi inkarə nəsim. Həddimə deyil ki, şair, elmini vəs edin, əlbat dözmə, gəldi rəftarə nəsim. Əlmurat dözmə, belə rəftarə nəsim, belə rəftarə nəsim. Mən ərşilə fərşi kafinunəm, mən şərfi bəyan, bəyanı mənəm, mən. Mən surəti mənidə həqəm, mən həqqi bəyan, bəyanı mənəm, mən. Mən zümrə cəhan, kainatım, mən dəhr zaman, zaman mənəm, mən. Mən dəhr zaman, zaman mənəm, mən. Gafil oya, gafil oya, hak
Hakka gel, kim hak değil, batil uyan. Mekan, mekan bana.